Ləziz macəra bu dəfə Ordubaddadır. Ən qədim tarixə və gözəlliyə malik olan Ordubaddan salamlayıram. Aysel məşhur Ordubad üçlüyünü necə bir araya gətirdi? Bir qoxusu var, bir qoxusu var ilahi. Burada qayğanağı siz bildiyiniz kimi bişirmirlər. Dillərə dastan olan Ordubad qayğanağı. Tarix, ənənə və ləzzət. İçməli su, suvarma suları da məhz bu kəhrizdən götürülür. 19 noyabr, saat 15:50-də ATV-yə baxdıqca baxın.